Bəli, Ermənistanda növbədən kənar parlament seçkiləri keçirildi və Paşinyan qalib gəldi. Burdan Paşinyanı təbrik edirəm. Pozdravlayu Nikol Paşinyan. Bəli, insan demokratdır və insan demokratiyanı açsıya bilib Erməni xalqına. Bəli, insanlar nə istəyir? Hüzur içində yaşamaq istəyirlər, demokratik yaşamaq istəyirlər. Burdan Mamması göyçeylər indi töklüşəcəyilər. Orxan Ağayev'in kommentlərinin altına Ay Anovuzdan bir xəbər, Ay Batsından bir xəbər, ayaq qızlarından hamilə qalanlar, ay oğraşlar. Mən nə deyirəm ki? Mən Nikol Paşinyan'ı niyə görə təbrik edirəm? Adam demokratdır. Adam xalqı üçün çalışır. Sizin dibil İlham Əliyev bu günləri yaltaqlıq elədiyiniz, bu günləri ona boyun əydiyiniz İlham Əliyev Azərbaycan xalqı üçün çalışırmı? Sual. Əksəriyyətiniz deyəcəksiniz ki, xeyr, çalışmır. Adam zaten Putinin tulasıdır, köləsidir. Məgər İlham Əliyev bizim şəhidlərimizi zibilxanalarda basdırmırdı mı? Məgər Xankəndə nə girən əskəri geri çağıltdırmadılar mı? Məgər ə, Talih Mənsimov ya Mais Bədxudarov Xankəndə girdikləri üçün onlara DTX-ın podvalında işkəncələr verilməyibmi? Hə? İlham Əliyev Azərbaycanlıdırmı? Xeyr. İlham Əliyev Azərbaycan xalqının 1 nömrəli düşmənidir. Amma İlham Əliyev diktatordur. Mən Demokratların tərəfindeyim. Mən demokratların yanındayam. O demək deyil ha, mən Paşinyanın yanındayam. Xeyr, əsla deyil. Amma adam demokratdır və mən də onu təbrik etməliyəm. Çünki adam təmiz seçgini qalib olub. Adam gedib növbəyə dayanıb. Öz sadəliyini göstərib. Mən də istəyirəm ki, Azərbaycanda belə bir ali baş komandan olsun. Məsəl üçün Əbilpəz elçimiz var idi. Allah qəli qənə rəhmət eləsin. Bəzi tulalar, bəzi küçüklər onu devirdilər, gətirdilər, qoydular. Gorba gor, qornam soxduğum, mıxladığım Heydər Əliyev və bu günləri bu qan içəni, bu vampiri, bu killeri bizə Ulu öndə rolu dönənlər kimi sırmaq istəyirsiniz? Yeməzdər. O qatil idi, o killərdi. Onun günləri hansı ki gedirsiniz axı pəhri xiyabana, orada məzarı olmalı deyil. Düzdür, o qəbrin içində o deyil. Amma ora getməli deyilsiniz. O büdlər bir-bir aşacaq. Domino daşı kimi ay Azərbaycan xalqında. Uçurma gedirik. Azərbaycanı uçuruma aparır Əliyevlər. Gəlin demokrat olun. Gəlin hər şeyi tələb eləyin bu hakimiyyətdən. Demokratiyanı tələb eləyin, azad sözü tələb eləyin, medianı tələb eləyin. Nə bilsən, uşaq pulunu tələb eləyin, təhsili tələb eləyin. Ondan sonra sizə deyim, tip tələb eləyin və ən əsası əmək haqqlarının yüksəlməsini vətəndaşlardan tələb eləyin, iş yerlərinin açılmasını tələb eləyin. Mən sizi ancaq demokrat olmağa çağırıram. Nə qədər ki demokrat olmamışıq, bax bunlar bizi yıxıb süləyəcəklər və parçalayacaqlar. İndi isə anasından bir xəbərlərə yenə də gəlirəm. Hansı ki, kommentlərin altında başlayacaqlar ağlınaqlı danışmağa öz ailələrində ətpiz balalar. Mən sizdən fərqli olaraq heç kimə yaltaqlanmıram. Mən sizdən fərqli olaraq pula satılmamışam. Mən sizdən fərqli olaraq Azərbaycan xalqının yaxşı yaşamasını istəyirəm. Azərbaycanda bir dənə də olsun kasıb ailənin ya da kasıb uşağın olmasını istəmirəm. Amma siz inbesillər, dibillər, ünsürlər bütünləri Azərbaycan xalqını istəyirsiniz ki ən pis yaşayanlardan biri olsunlar amma özünüz sabunluq eliyə eliyə ora bura girə-girə yaxşı yaşayasınız. Tüpürüm sizin qeyrətinizə, namusunuza, şərəfinizə. İlham Əliyev başda olmaqla